Kimler? Çağrı Bakır'da bir çok mülahizeler sürüldü. Həmin mülahizelerden biri de odur ki, qız qalası ile ölçüləcək başka bir amil yoktur. Qız qalası bir çox amillerden daha yüksəlmiş ve daha tanınmış bir amillerden biridir. Buna göre de qız qalasının varları üzerinde ərəb dilində bu sözler yazılmıştır. Davud'un oğlu Məsud'un dinləsi bunu qız qalasının hakim fiyatlar tarafından icra edildiği müəyyən edilmiştir. Əvvəllər makronik mərhələdə memarların adı qeyd olunduğuna görə qız qalasında Davud'un oğlu Məsud'un dinləsi inşa edildiği müəyyən edilmiştir. Arazın o bir tayında yaşayan xan o kızı öz oğluna istəyirmiş. Nə qədər elçi göndərsə də qızın həsini ala bilmir. Bir gün xəbər göndərir ki, qızı xoşluqla verməsən zorla alacağam. Qızın qardaşları bir qala tişdirir. Bir neçə illik azüqəni həmin qalaya yığır və altına da su quyusu çəkdirir ki, bir neçə il orada yaşaya bilsinlər. Xan adam göndərib qalanı almaq istəyir. Neçə dəfə qalaya hücum etsə də qalanı ala bilmir. Bir qoca xana deyir ki, bu qalanın odun və su yolunu kəsə bilməsən, qalanı və qızı ala bilməyəcəksən. Xan qalanın odun tərəfini alır, odun tərəfini kəsə bilir, amma suyun qabağını ala bilmir. Çünki su yolunun hardan keçdiyini öyrənə bilmir. Həmin qoca xana öyrədir ki, bir qatırı çoxlu orçular arpa yedizdirin, amma su verməyin. Qatırı həmin qız qalasının ətrafında dolandırır. Qatır harada ayağını yerə döysə, bilin ki, su yolu oradan keçir. Elə də edirlər, qatır ayağını döyən yer su yolu olduğunu bilib, oran qabağını kəsib qızı aparırlar. Həmin gündən bəri qız qalasının adı, ikinci adı həm də qatır qalası olur. Bildiğim 8 metre, diametri 16.5 metre çatır. Her mertəbədə divarın qalınlığı 5 metre qədərdir. Qalan daxil hissəsi 8 mertəbəyə bölünür. Hər mertəbə yonma daşlarla tikilmiş, gümbəz formalı tavandan ibarətdir. 1964-cü ildən isə muzey olaraq fəaliyyət göstərmişdir. 2000-ci ildən isə UNESCO-nun ümumdünya irsi siyahısına daxil edilmişdir. Şəhərində ən hündür binalardır. Hündürlüyü 190 metrdir. Alov güllələri 3 çox mərtəbəli binalardan ibarətdir. Tikilinin ümumi sahəsi 205 min kvadrat metrdir. Alov güllələrinin tikintisi 2007-ci il oktyabr ayında başlamışdır və bu işi Azərbaycan Türk kompaniyası Cia Holding yerinə yetirib. Alov güllələrinin tikilməsinin başa çatması 2010-cu ilə planlaşdırılmışdır. Lakin əlverişsiz hava şəraiti nəticəsində alov güllələrinin tikintisinin başa çatması 2013-cü ilə qədər uzadılmışdır. Əcnəbilərə Bakı şəhərini tanıtmaq üçün ən yaxşı simvol alov güllələridir. Alov güllələri xarici görünüşü ilə alov güllələrini xatırladır. Yaranmasına baxmayaraq, Şirvan Şahlar sarayı digər saraylardan ona görə fərqlənir ki, həmin sarayda onun kubik formalı olduğu ilə əlaqədar bir-birindən vəhdət halında olur və bu onun uzunluğu, eni və onun forması ilə əlaqəlidir. Şirvan Şahlar sarayını inşa edən bənalar onu fikirləşmişlər ki, bu çox önəmli bir saray olacaq və onun üçün çox müxtəlif formalarda tikmişlər və əsasən bu çox qədim tikililərdən tikilmişdir və 1964-cü ildə bu saray qədim qoruq elan edilmişdir. Saray kompleksi 1989-1990 kadar olan
Sovet dövründə 2 dəfə, Azərbaycan Respublikası dövründə 2 dəfə. Memarlık abdelerinden sayılan dünyada Flame Towers adıyla meşhur olan Alov Kuleleri hakkında məlumat verəcəyim. Alov Kuleleri kompleksi Bakı şəhərində ən hündür bina sayılır. Hündürlüyü 190 metrdir. Xarici görünüşü ilə bu tikinti Alov dillərini xatırladırlar. Birinci qüllə 39 mərtəbədən, ikinci qüllə 37 mərtəbədən, üçüncü qüllə isə 34 mərtəbədən ibarətdir. Layihə memarlıq quruluşuna görə modern üslubda tikilmişdir. Flame Towers 3 çox mərtəbəli binalardan ibarətdir. Bura yataqxanalar, mənzillər, ofislər və s. daxildir. Tikilinin ümumi sahəsi 235 min kvadrat metrdir. Binanın tikilişi 2007-ci ilin oktyabr ayında başlamışdır və bu işi Azərbaycan Türk Kompaniyası Diyahu Link tərəfindən yerinə yetirilmişdir. Əcnəblərə Bakı tanıtmaq üçün ən yaxşı simvol Flame Towers Alov qüllələridir. SkyScraperCity.com Urbanistika haqqında nüfuzlu forum saytının keçirdiyi sorğuya görə Alov qüllələri işıqlandırma üzrə birinci yeri tutur. Üstündə animasiyon mənzərə vermək üçün binalar dövlüklə ekranlarla örtülüb. Tikiliş üçün 400 milyon ABŞ dolları xərclənmişdir. Alov qüllələri 2013-cü ildə Avropanın daşınmaz əmlak bazarında ən iri innovasiya layihəsi olan MIP 2013 müsabiqəsinin ən yaxşı otel və turizm mərkəzi kampaniyasının qalibi elan edilib. Diqqətinizə görə minnətdaram. Çox sağ olun.